Çək qardaş, sən də çək. Ey bay, istəyirsən çək göndər, nə bilim hara istəyirsən ora. Mənim nə çək? Gəl gəlsinlər bizim haqqımızı təlif versinlər. Mən çək fara göndərəsən. Göndər. Canlıyam da danışam çədə göt çəkirsən. Çək. Ayıbdır, yekə kişisiz bəs. Ayıbdır sənə deyirəm. Danışıq tonda fikir ver. Allah köməyin olsun, elə köməyin yolunu çəkir çək. Çarə qədirmin alandan sonra verilməli idi. Bugün ikinci Qarabağ müharibəsi qaziləri Dövlət Sığorta Komissiya şirkəti qarşısında etiraz aksiyası keçiriblər. Qazilər onlara təyin olunan sığorta pulunun verilməməsindən şikayətçidirlər. Təfərrüatlar video reportajda. Ehtiyatda olan ikinci Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edən döyüş maşınqamatı rəisi vəzifəsində xidmət edən Gizir Zəfərov Qadir Habiloğlu problemimiz onunla bağlıdır ki, dekabr ayından bu yana sığorta pulları verilmir. Qan pulumuzu ala bilmirik. Bizlər öz borcumuzu yerinə yetirib, bəzi məmurlar tərəfindən haqqımız tahtalanır və məmurlar cənab prezidentimizin və Maliyyə Xidmət Nazirinin qazilərə sığorta pulunun verilməsi barəsində vəsait ayrılsa da buna baxmayaraq hələ də vəsaitimiz, sığorta pullarımız köçürülmür. Elə insanlar var ki, birinci qrup, ikinci qrup, üçüncü qrup və 2750 alanlar da var ki, buna baxmayaraq hələ də sığortamızı ala bilmirik. Bunların fikri bizi öldürməkdir. Müharibədən sağ çıxıb gəlmişik. Qalib Azərbaycan ordusunu bunların fikri burada öldürməkdir. Düşmən qabağında biz ölə bilmədik iki dəfə. Gəldik bura ki, bunlar bizi öldürsünlər. Bizdən nə prinsip aparırlar? Əlilliyimizi düzgün təyin olunmur. Ondan sonra sığortamız düzgün verilmir. Müalicələrimiz olunmur. Bununla bağlı dəfələrlə çıxışlarımız olur. Yalanla gəlib bura, yalanla vədlər verilir, çıxıb gedirik ağız belə. Bu hafaqa qədər davam eləyəcək. Nəyə görə ki, bizlər məsələn, əlilliyimizi hələ də ala bilmirik və yaxud da sığorta pulumuzu ala bilmirik. Yaşad fondu belədən gündə özlərindən bir qərar çıxardırlar ki, əlilliyiniz alınsın, əlilliyiniz alınandan sonra sizə vəsait götürüləcəkdir. Cəmaatdan da əyanələr olunur yaşad fonduna, amma buna baxmayaraq da nə sığorta, nə yaşad fondu bizim müraciətlərimizə baxmırlar. Bizləri süründürürlər. Bizim içimizdə olan bəzi ermənilər bizləri öldürmək istəyirlər bunlar ki, niyə ki? Çünki Qarabağda döyüşlərində onların yaxın qohumlarını çıxartmışıq, torpaqlarımızı azad eləmişik. Bununla bağlı dəfələrlə çıxışlarımız olub, dəfələrlə müraciətlərimiz olub. Niyə kimsə Cəlləbaddan və yaxud da ki, Lənkərandan və yaxud da qeyri yerdən, Ağcabəddən, Bərdədən gəlib bura sığorta pullarını ala bilməyənlər var, sığortaları verilə bilməyənlər var. Elə insan var ki, vallahi 80 manatdan heç kim dolana bilmir indi ki, bax. Heç onun siqaretini pul eləmir, heç onun çörək pulu eləmir. Heç bir yerdə işləyə bilmir. Hansısa işə gəlsən, dövlət işinə götürmürlər və yaxud da dəlillər deyilə sənə süpürgəsi işi təklif edirəm. Götürsən götür, götürmürsən də götürmə. Budur mu Qarabağ qazisinə, Qarabağ əlinə verilən dəyər qiymət? Budur. Mən hal-hazırda mən özümü bağışlaya bilmirəm. Vallahi bizə yaraşmır. Bu qalib Azərbaycan ordusuna, qalib Azərbaycan xalqına yaraşmayan hərəkətləri edirlər burada. Düşmən nəyə görə baxıb sevinməlidir ki, bunların qaziləri, bunların əlilləri bugünkü gündə heç bir dəyər qiymət verilmir. Nəyə görə? Cənab prezidentimiz tərəfindən və Maliyyə Xidmət Naziri tərəfindən qazilərin sığorta pulu haqqında vəsaitlər köçsə də dekabr ayından bəri özləri yeyiblər və bizim pulumuzu vermirlər. Vallahi dolana bilmirəm. 400 manat kirayə qalıram, 275 manat kredit ödəyirəm, 80 manatda pul alıram, amma heç çarədə işləmirəm. Mən çarədə kirayəni verə bilmirəm. Nəyə görə mən kiməsə deməliyəm mənə köməklə? Nəyə görə? Gözüm getdikcə belədən çəpləşir, biri görmür, əyaqlarımdakı qəlpə yarası, biri də sinirdədir. Mənim ağrım tutanda gedib bu dünyanı görüb gəlirəm. Görüb kimisə burada oturanı rahat oturub yerində. Görüm ona başına gəlsə, əlinə bir dənə iynə batanda skorunu tökür buramız. Qarabağ Vətən Müharibəsinin qazisi 3-cü qrup Əli Qasımovayız. Deməli, qardaş qeyd elədiyi kimi, dekabr ayından bəri qazilərin sığorta pulusun verilmir konkret olaraq. Mənim özümün heç sənədlərini də qəbul eləmirlər. Dəfələrlə müraciət eləmişəm, deyiblər sənəd qəbulu da, sığorta pulunun ödənməsi də dayanıbdır. Dayanma səbəbini də belə izah eləyirlər ki, Sosial Müdafiə Nazirliyi ilə həmin bu sığorta idarəsi arasında danışıq gedir ki, hansı qurum ödəyəcək bu pulu. Danışıqlar nəticəsiz qaldı, təbii ki, həmişə olduğu kimi. Şişkəst adamları salıblar küçələrə, o nazirliyin qabağı, bu nazirliyin qabağı. Çək qardaş, sən də çək. Ey bay, istəyirsən çək göndər, nə bilim hara istəyirsən ora. Mənim nə çək göndər? Gəlsinlər bizim haqqımızı təlif versinlər. Mən çək fara göndərəsən. Göndər. Canlıyam da danışam çədə göt çəkirsən. Çək. Ayıbdır, yekə kişisiz bəs.
Kardeşler biz ne sabah gelmişik, eyni söz etmişik. Ona göre cem şekilde qazlar hamısı gelsin bura, qazlarla hamımız girecek içeri. Ona göre de bize lazım öyle, ben gidip ondan bundan pul alıp yol pul edip gelmişim bura. Başa düştüğünüz üzere ben bir iki günde yol pul ondan bundan alıp gelmişim bura ki benim hakkımı çekeceğim. Sigorta verilmez. 4400. Ayıp ki sen deyirin. Danışık Tonga fikir verin. Allah kömeğin olsun, öyle kömeğin yok mu çekilsin? Çarekendirmeyin, alımdan sonra verilmeliydi. Ayıp da. Ben bunu yukarı davet ederim, bana da ben sizin kabaktan gelmiş değilim. Ay kişi, kabaktan gelmiş değilim. Gelin yukarı. Zehmet olmasa ritor kala fikir. Benim bir kömeli yerim sana. Gelip senin şikayetini bildiniz, kömeli yerim. Siz lazım olan yere şikayetinizi bildirmişiz de 5 aydır fırladılar. Hele kömeli yerim. Agresyonu bize teknik, sen kömeli gelmiş. Elə tək elə sizin kimləri elə köməkli eləyədi, bizə bir iki gündə sığortanı alıb çıxıb gedəndi, heç belə bir təhlifat zadı da olmazdı. Bizdən ötürü gəlmişdik, 6 aydır verilməli idi bu sığorta pulu, indiyənə qədər geçdi mənə dövdürsə. Boğazın aidiyyatı yoxdur, onları siz də xahiş edin, müdaxil eləməyin. Bizim işimizə müdaxil eləməyin. İctimai qaydanı sizlər birinci pozursunuz, mən də pozuram. Siz mənim qazi qardaşımızla 180-lə danışırsınız. Cənab baş leytenant. Biz də vəzifə başımızın yerinə yetmişik ona. Yetirdi mən də xidmətimizi. İnsanlığı yaradacağım ki, burada sizə bir sənə xahiş verir, bir də sakin. Sənə hörmətim var. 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 Bilim mi neler hürmet koyar ne bize? Ben hakkında soğuk kaytarsan çobusu vereceğim bize. Ben iştahat kaytarsan çobusu vereceğim bize. Sözde temel kaydarmış mıydık? Danışık kaytarsan çobusu vereceğim bize. Ben hiç kimse esasını tutacağım ben. Biz burada rehberlik burada 3 aylık payan olur. Şahsen 3 aylık payan olur. Düzdür. Biz yeni gelmişiz. Ve hal hazırda bizim çalıştığımız odur ki sizin bu büyük problemi aradan götürmeyin.